Verilişin sponsorları: Sosuna İstehsal Toptan Satış Qapalı Səhmdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikası. Sən hansı bölgədən idin? Mən Qərbi Azərbaycan. Qərbi Dağlar oğlusan da sən də. Bəli, Dağlar oğlusan. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Həftəmizin elə ilk günü çox maraqlı keçəcək Kanal S-də. Kanal S-in günorta şousu 5 gün Mikayılla, mən Mikayıl Güləddinoğlu yenə sizin qarşınızdayam və Doğma Kanal S-dən sizləri salamlayıram. Artıq bəllidir ki, kimlər qonağımız olacaq. Mən elə paylaşımlarda da görürəm o xoş sözləri. İlk olaraq elə mən o duet ortaqlarını dəvət edəcəm. Əslində, o xanım həmişə tək gəlirdi. Amma bu yaxınlarda mən özüm də paylaşım etdi. Mən öz şəxsi nömrəmdə, durumda, eyni zamanda Instagram səhifəsində çox gözəl alınıb duetləri də. Mən onun özünə də söyləmişəm. Baxmayaraq ki, onun duet ortağı ilə ilk dəfə idi ki, belə deyək də, bugün üzvə surət gəlir, amma mən izləyirdim digər həmkarlarımın verişində də və belə bir söz var da, deyir, insanın davranışında, hərəkətində onun kübarlığı bilinir. Mən də onun xətrini çox istəyirəm.
həqiqətən həm danışığında, həm bəstələri də ki, maşallah olsun, həm bəstəkardır, həm müğənnidir, gözəl avazı var. Elçin gələcək ilk dəfə, amma duet ortağı əzizimiz Selay ilə bərabər. Selay və Elçin Məhrəmov! Coşkun, xoş gəlmisiniz. Xoş gördük. Gününüz uğurlu olsun. Bizi izləyən hər kəsi salamlayıram. Dəyərli musiqiçilərimizi də, sizi də. Xoş gördük. Təşəkkürlər. Var olun ki, dəvətimizi qəbul etdiniz. Gəldiniz, çox xoşdur. Selay da bizim əzizimizdir. Selay artıq bu məkan çox doğmadır. Özünü belə deyək də, öz evində kimi hiss eləyir. Selay, xoş görüşdük. Xoş gördük. Hər birinizi salamlayıram. Bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Xoş gördük. Hər şey də gözəl olacaq, əla olacaq bu duetinizdəki maşallah, maşallah. Zatən Elçinin bəstələrinə söz ola bilməz. O bəstələr ki, belə deyək də, hər kəsin xoşuna gəlir, ruhu oxşuyur. Bəli, odur ki, təşəkkürlər, təbinə qüvvət. Təşəkkür edirəm. Bir qonağımız da var ki, bizim Cənubi Azərbaycandan gəlib. Və bu ayın 19-unda... Yox, hansı ayrındır? Hə, deməyək, anons etməyək, icazə yoxdur. Yox, icazə yoxsa demirik, sürpriz olsun. Amma belə deyək də, o möhtəşəm konsertlərdə də inşallah görüşəcəyik və bugün də ilk dəfədir ki, mən Mikailin verişinə xoş gəlib, Rıza qardaşım, Rıza Əzzan səfa gətirib. Rıza, xoş gəlmişsən. Təşəkkür edirəm. Hər şey əladır. Təşəkkür edirəm. Hər şey yaxşıdır. Yaxşıdır inşallah. Və Rıza da çox məsuliyyətlidir. Çünki veriş başlamadan xeyrəm öncə gəlmişdi. Var olasan. Bir qonağımız həmişə olduğu kimi yubanır. Bizim Arzu Qarabağlı haradadırsa indi gələr. Hər dəfə də SMS yazır ki, bu yoldayam, yoldayam. İndi bilməm bu yol yəni hansı tərəfdən gəlir, necədir. Amma bir tıxac var. Şəhərdə tıxac var. İnşallah gəlib çıxacaq. Hər biriniz xoş gəlmişsiniz. Rızanın da gözəl ifaları var. Az sonra dinləyəcəyik. Mən xüsusi vurğuladım ki, Elçinin bəstələrində ruhu oxşamaq var. Bu başqa məsələdir. Mən indi elə bir sənətkarı dəvət eləyəcəm ki, onun istər lirik notlarda ifa etdiyi mahnılar, istər şənşux olan, melodiyada olan mahnıları ruha elə yaxındır ki, mən hər dəfə söyləyirəm ki, səslər var, sıradan olan səslər. Amma həmin sənətkarın səsi möcüzəvi bir səsdir. Düzdür, efirlərin birində illər öncə bunu deyəndə müəyyən adamlar narahat oldu. Qoy narahat olsunlar. Çünki mən əsil, yox, mahnısı ilə gələcək, əsil sənəti də bilirəm, sənətkarı da bilirəm. Bizim əzizimiz, dəyəri sənətkar Eldar Ələkbərov öz ifası ilə gələcək. Xoş gəlib, səfa gətirəcək. Buyur. Sensiz
Sərdar müəllim, xoş gəlmisiniz, səfa gətirmisiniz. Çox sağ olasın, çox təşəkkür edirəm. Buyurun, əyləşin, daha sonra söhbətə başlayaq. Zatən burada olmuşsunuz siz mənim ümumiyyətlə verilişlərimdə. Mən ilk öncə bizi televiziya qarşısında izləyən bütün tamaşaçılarımızı salamlayıram. Mişal, harada varsan, maşallah, Uzqar Gədəbəydə də efir açsan, orada gələcək, orada da seviləcəksən. Təşəkkürlər. Buna görə sənə minnətdaram, kollektivimizə can sağlıq arzu edirəm və coşqunu görürəm. Maşallah, istedadlıdır. Elə üç nəfər olsalar da xeyl yəni, əvəz eləyə bilirlər. Bəli. Mən o qardaş bacılarımız o tərəfdə olan hamısını salamlayıram. Oranın hər qarışı bizimdir, lap az qalıb. Xoş gəlmişsən, əzizim. Xoş gəlmişsən, şad oldum. Deməli, mən bayaqları evə gələndə, inan mənim səmimiyyətimə, qarşıma telefonda bir iş var idi, ona baxırdım. Gördüm, bir dənə maraqlı səs gəldi qulağıma. Səs gəldi qulağıma. Mən 5 il tarı bitirmişəm da, sənə demişəm. Mən də bəli, tarı bitirmişəm. 7 ildə fortepiano. Gördüm, səs məni tutdu. Gördüm, səs məni tutdu. Gördüm, nəsə bu duyet oxşuyur. Təxmini bir saat bundan əvvəli. Hepimiz yaxında, bilirsən burada. Bilirəm, elə yaxınlıqdadır. Nəsə gördüm, nəsə duyetdir bu. Gördüm, xanım da duzda oxuyur, tamlı oxuyur. Gəldim, bu insanları gördüm. Bax, bu Elçin qardaşımı deyirəm. Sağ olun. Valla, Allaha sizdən and olsun. Sizdən bu sözləri eşitmək fəxri. O qədər, belə deyək. Heç saat yarım olmaz. Az oldu. Bilirsiniz, çox çox özür istəyirəm. Bəlkə elə mənim səhifəmdə görmürsünüz? Yox. Söhbətimizə davam eləyəcəyik, özür istəyirəm. Qısa reklam fasiləmiz var. Reklamlardan sonra həmin dueti eşitmək ümidi ilə reklamlar. Sevgidə yanan mənəm, ona tək inanan mənəm, sonunda aldanan mənəm, heyif özümdən. Bağışla ürəyim məni, bəlaya salmışam səni, unutmuşam o bəndəni, düşüb gözümdən. Sağal mənim ürək yaram, daha ondan uzaq. Yaralandım mən ölmədim dözürəm dağam. Yorğunam elə yorğunam, sevməyə gücüm yox. Bir də o insanı görməyə gözüm yox. Yorğunam elə yorğunam, sevməyə gücüm yox. Gəlməsin geri gəlməsin, görməyə gözüm yox. Sevgidə yanan mənəm, ona tək inanan mənəm, sonunda aldanan mənəm, heyif özümdən. Bağışla ürəyim məni, bəlaya salmışam səni, unutmuşam o bəndəni, düşüb gözümdən. Sağal mənim ürək yaram, daha ondan uzaq. Yaralandım mən ölmədim dözürəm dağ. Yorğunam elə yorğunam, sevməyə gücüm yox. Bir də o insanı görməyə gözüm yox. Yorğunam elə yorğunam, dözməyə gücüm yox. Gəlməsin geri gəlməsin, görməyə gözüm yox. Yorğunam elə yorğunam, sevməyə gücüm yox. Bir də o insanı görməyə gözüm yox. Yorğunam elə yorğunam, dözməyə gücüm yox. Gəlməsin mənə
yerine gelmesin. Sevmeye gücüm yok. Bravo. Süper, süper, süper. Ve heşara vermeyeceğim bir ifa ilə də davam edək ki, amma sonra ürək sözlərimizi deyəcəyik ki, o gələndə arzular olur heç üçün. Bəli, bu gün də xüsusi libasda gəlib. Biraz nara... amma özüm kömək eləyəcəm. Verin mahnısını səslənsin. Bəli, haradan verəcəklər? Bəli, Rəhim, Rəhimə gəl. Ver o mahnını, Arzu Qarabağlı gəlsin. Yüzümde gülen kadına, her gece sevgiden yazan kadına, belki de inanmaz bir kimse mene, kaş bilsez ben nece hoşbeht kadına. Yaşamaz her kadın bile sevgini, yaşatmaz her aşık sevgi hissini. Emanet olunup Allah'tan size, koruyun kadının sevin kalbini. Ben hoşbeht kadınam, bilirsiz niye, bilirsiz niye. Sevgisini bahşeden biri var diye. Dillen değilmezdi, gözlen görülmez. Hasret edim yaman. Hoşbeht kadınam, bilirsiz niye, sevgisini bahşeden biri var diye. Dille değilmezdi, gözler görülmezdi. Hasret edim yaman, bela sevgiye. Gelen zamandan seninle bilmişim sevginin tadı. Varlığın güç verir bana gün be gün. Sevginle yaşayır daha bu kadın. Yaşamaz her kadın bile sevgini, yaşatmaz her aşık sevgi hissini. Emanet olunup Allah'tan size, koruyun kadının sevin kalbini. Ben hoşbeht kadınam, bilirsiz niye, sevgisini bahşeden biri var diye. Dillen değilmezdi, gözlen görülmez. Hasret edim yaman, bile sevgiye. Hoşbeht kadınam, bilirsiz niye, sevgisini bahşeden biri var diye. İlla değilmezdi, gözler görülmezdi. Hasret edim yaman, bela sevgiye. Arzu Qarabağlı, Arzu əzizim, hoş gəlmişsən, əyləş. Səfa gətirmişsən və darıxmışdıq sənin üçün. Əslində, sonuncu dəfə bir türk qonağımız da var idi. Kurtlar Vadisində xüsusi obrazı ilə sayılıb seçilən aktorlardan biri idi ki, biz həmin vaxtı görüşmüşdük və mən, belə deyək, dünən yox sırağa gün Vüsal'la bizim Elvin danışdı. Dedim ki, gəlsin, Arzu gəlsin. Bir dəfə, amma zəng etmişdik, sən buralarda yox idin. Çox-çox uzaqlar, İstanbuldaydın. Hər şey gözəldir, bilirəm, hər şey yaxşıdır. Çox sağ ol, əlbəttə ki, gözəl olmayan bir şey yoxdur. Gözəl deyək, gözəl danışaq ki, hər şey gözəl olsun. Hamınızı salamlayıram. Mənim əziz dostum Eldar Ələkbarovu gördüm bugün. İnan ki, neçə vaxt durayım istəyir sizi.
Çox şad oldum mənim əzizlərim Elçini, bizim gözəl xanımımızı. Salamlayıram hər birinizi. Mikayıl, təşəkkür edirəm, musiqiçilərini salamlayıram. Və bizə baxan çox dəyərli, əziz tamaşaçılarımızı, bizə hər zaman hörmətlə, saygıyla, sevgiyle yanaşan dəyərli tamaşaçılarımızı mən salamlayıram. Əbəs yerə söyləmədim ki, ötən dəfə gələndə bir Türkiyəli qardaşımız, qonağımız idi. Bu dəfə də Cənubi Azərbaycandan gələn bizim Rıza qardaşımız. İlk dəfədir ki, görüşürük. İnşallah tez-tez görüşəcəyik. İrəliyən dəqiqələrdə mütləq şəkildə Rızanın ifasını eşidək. Soruşmadın niyə Arzu xanıma? Nə xoşbəxtlikdir? Soruşmadın axı. Yox, mən bilirəm onun xoşbəxtçiliyini. Bəli, o xoşbəxt qadın. Onun, Allah bütün qadınları xoşbəxt eləsin, valla. Onun yoldaşı var. Vüsal kimi bəs yoldaşı olan. Harlı Vüsal? Haradadır? Bəli. Vüsal kimi dostu olan da belə olmalıdır ki, sponsorlardan danışacaq indi ki. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir. Azərbaycanın yerli brendidir. Sasna laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur ki, həm Azərbaycanın bütün bölgələrinə, eyni zamanda xarici ölkələrə həm topdan, həm də pərakəndə satış edir və keyfiyyətə söz ola bilməz. Çünki Sasna bir Azərbaycan brendidir. 055-244-31-64, 073-53-53-27 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz da Digital Home-dur ki, artıq həftələrdir ki, biz Digital Home-un bölgələrdə mağazaların açılışında iştirak edirik. Mən və Rəvan Qarayev, bütün rəhbərliyi buradan salamlayıram və Digital Home irəliyən günlərdə Şirvanda da, Sabirabadda da, Zaqatalada, Azərbaycanın müxtəlif bölgələrində də açılışlarını, mağaza açılışlarını edəcək və açılış münasibəti ilə də xüsusi kampaniyalar var ki, yararlanın. Mütləq şəkildə Ulduz 3311, eləcə də 055-252-3311 nömrəsi aktivdir. Digər bir sponsorumuz Əziz Cənubla, Cənubumuzun tam mərkəzində yerləşən Yovşan Klinikasıdır ki, Yovşan Klinikası Biləsivan şəhəri Heydər Əliyev prospekti 3-3 ünvanında yerləşir və Yovşan Klinikasında müasir tibb avadanlıqlar var. Eyni zamanda həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatlı olan peşəkar həkimlər sizlərin xidmətinizdədir. Olmasın dərd azar, amma insanıq yaşayırıqsa sağlamlığımızın qayğısına qalmalıyıq. Başda tanınmış terapevt Xoşbəxt xanım Ağayev olmaq şərti ilə bütün tibbi personala burada salamlarımızı göndərir və mən Mikayılın adından Yovşan Klinikasınlara üst tutanlara xüsusi endirimlər olacaq. Zaten qiymətlər çox münasibdir. 055-558-0809 nömrəsi aktivdir. Yovşan sağlam yaşamdır. Digər sponsorumuz Buta, təşəkkürümüz Buta Sofa Divan Kresto fabrikindədir ki, hər növ Divan Kresto satışı da var, sifarişi də var. 077, eləcə də 070 telefon nömrəsində 717-1119 nömrəsi aktivdir. Və eyni zamanda SAS düzümünə görə mən Eldar müəllimin adından da salamlayacağam. Suldu Zimalıya dərin təşəkkürlərimi bildirmək istəyirəm. Suldu Zimalının çalışdığı studiya Platin Studiyada. Platin Studiyada sonra rahat bir ünvanda yerləşir. Azadlı metro stansiyasının yanında Tenis Akademiyasının yaxınlığında telefon nömrəsi Suldu Zimalının 055-210-39-15-dir. Təşəkkürlər Suldu Zimalıya və belə deyək, bəyin oğurlanmasında necə deyirlər? Dirək çayımdan için, çörəyimdən yeyin. Bayaqdan gözləyirik çayımızı da. Eyşən, Arzu mikrofona danış. Nə deyirsən, de. Keçən səfərdə məni yaratmadınız. Kisel dedim. Kisel gətirdik də. Kisel gətirdik, mən deyəndə... Kisel gətirdik, kisel istədi. Elçin, inanmadı mənə. Bu nə ali canablı, bu nə gözəllik, təşəkkür. Ötən dəfə Rəvan Qarayev dedi ki, mən ləvəngi istəyirəm, ləvəngi gətirdik. Ülviyyə Namazova dedi ki, xaş istəyirəm, xaş gətirdik. Yox, xaş zat istəmirəm, mən heç ömrümdə xaş yeməmişəm. Qızlar, bizdə hər şərait var. Bura qoysun, qapayın. Aram-aram da bölüm, bölüm. Amma mən kisel istəyəcəm, çay içmirəm. Amma nəli kisel içirəm mən? Kisel qutardı day. Day tutar, o bir dəfə olur. O bir dəfə, vaxtımız nə qədərdir, dostlar? Özüm alıb gətirib bura qoyacağım kiseli. Rıza, əzim, gəl, gəl tam mərkəzə və Rızanı eşidək. Mikrofon təqdim eləyək Rızaya. Rıza, o Eldanovadan bizə sevgi gətirir, qıcaq da olursun. Var ol, əzim. Buyur, əzim, ifanı dinləyək. Ay qara telli xanım, ay sarı telli xanım, ay sarı telli xanım, aram aramsam, gözü göycək, gözü göycək. Şirin xanım, sözləri dərin xanım Ay gözəl şirin xanım, sözləri dərin xanım Bir payım var sən üçün, sənə qurbandı canım Bir payım var sən üçün, sənə qurbandı canım Ay qara telli xanım,
dinə qaralısan, qış üzü qarə xanım, hara maralısan. Ay sarı telli xanım, hara maralısan, özü göycə gözü göy dinə naralısan. Teşekkürler Rıza. Rıza'dan sarı telli. Mikrofon elə səndə qalsın. Və təbii ki, zamanımız var. Zəng edə bilərsiniz 012 562 2123 nömrəsi aktivdir. Eyni zamanda 050 291 42 42 telefon nömrəsinə öz SMS-lərinizi göndərə bilərsiniz ki, artıq bir neçə SMS var. Amma mən bunu bir şey söyləyeyim. Vaxtımız var da. Deməli, olur da indi bir nəsə bir boğazda ilişir qalır. Eldar müəllimdə İlişib qalıb boğazda və indicə və istərsin mən adamın gözü yaşarır axı. Bizim rejissor da elə bilir ki, Eldar müəllim mahnıya kövrəlib və tutub elə qalıb ki, bizlərdə axı var axı televiziyyəçilərində ki, falan kəs ağladı falan. Tutub, mən də izah eləyə bilmirəm ki, ay qardaş ağlamır. Ağlamır, çəkmə, boğazında. Sən haradan bilirsən, bəlkə 50-50-dir. Yox, yox. Çünki mənim başıma gəlib, deməli, əhlatım qovadımla toydaydıq. Şehirdə ağlamalı da deyilir. Ağlamalı ola. Bildiyimiz, hansı şehir, hə, yox, yox, fon lazımdır. Göylər çiçək çəmən xalı, ovlamışam bir maralı, yanağında bitən xalı görən olmasın, olmasın. Yəni, bildiyimiz adı bir şehirdə, yəni, ana-ata mövzusu deyil. Şehri dedim, gördüm ki, ilişdi. İndi qadınlar da var yanında, bir yaşlı arvad var, belə eləyir, sığalır benim, cambola kövrəlmə. Da deyə bilmirəm ki, kövrəlməm ki. Arzu xanımın səsi qaymaq da, ona kövrəlmək də olar, dinləmək də olar. Əsən, bəq sözüm axıra yetirə bilmədim. Elçin gəlin, bəli, Selay, super duetdir, super bir. Selay xanım, sizə uzun ömür, can sağlıq arzu edirəm. Çox sağ olun. Mən yaşlı sizdən böyüyəm siz, mənim. Dəyərlərim siz, mən özümə borç bilirəm, uğurlar sizə. Bu da sizin ürəyinizdən. Bilirsiniz, siz gəlin, sizi kimi bu siqidə tərbiyəli, oxunuş tərbiyəsi, siz gəlin ki, bəlkə köməyiniz deyə, doğrudan deyirəm. Dəli, eşq olsun, Allah ürəyinizə görə versin və Eldar Ələkbərov ürək sahibidir və ürək sahibindən qısa fasilədən sonra növbəti bir ifanı dinləyəcəyik. Thank you.
Qayıdıb gəlmişəm yanına yenə Qayıdıb gəlmişəm yanına yenə Nə olar bu dəfə qəlbimə dəymə Deyəsən gülürsən acizliyimə Neynim küsülüm qala bilmirəm Sevənlər həmişə yesir düşübdü Ax, yaramızda nəsir düşübdü İradəm sevgimə əsir düşübdü Nəyim küsülü qala bilmirəm Nəyim küsülü qala bilmirəm
bahar səninlə, bahar bilmişəm. Nübar səninlə, nübar bilmişəm. Dünyanı səninlə, mən təni bölmüşəm. Heç vaxt mənimə yüz deməmişəm, sözünün üstünə söz deməmişəm. Heç vaxt mənimə yüz deməmişəm, sözünün üstünə söz deməmişəm. Ax, nəyi sənə düz deməmişəm, deyirsən çıxıbdır yalanım mənim. Gəl, gəl, yaxşım mənim, yamanım mənim, yamanım mənim. Su gələn axar gedər, onlar qatar gedər. Qarabağlı canlı ifalar coşkun. Sən də çox sağ ol. Var olasınız hər biriniz. Elə çox gözəl bir müşayiət. Yəni bacardın. Telefon xəttində də tamaşaçımız var. Alo. Alo. Salam, eləki mərvatınız xeyir olsun. Mikail Gülədin oğlu sizə eşidir. Salam Mikail müəllim. Qonaqlarınızı salamlayıram. Sizi salamlayıram. Hardan zəng etmisiniz? Adınızı söyləyin. Şabran rayonunun Başəmirxanlı kəndindən zəng vurmuşam. Adım Zabitədir.
Zabitə xanım Şabrandan. Mayın 4-ü 17 yaşı tamam olmaq münasibəti ilə təbrik edirəm. Biz də təbrik edirik. O gün olsun ki, ali məktəbə qəbul olsun. Bu İnşallah. Yıl 11-ci sinifi qutarıb. Allah qoysa. Orada Arzu xanımdan, bir də ki, Eldar müəllimdən. Bir gözəl mahnı istəyirəm hər ikisindən. Baş üstə. Baş üstə deyirik. Baş üstə olsun. Allah canınızı sağ eləsin. Biz Allah də balanı var eləsin. Təbrik edirik. Biz də təbrik edirik. Şübhəs vaxtından. Baxan gözləriniz var olsun, buradan Şabrana da salamlar olsun. Azərbaycanımızın şimalından da, cənubundan da, şərqindən də, qərbindən də, hər tərəfindən də bizə baxırlar. SMS-ləri də bilirəm ki, yazırlar, hər dəfə də biz səsləndiririk. Və belə deyək, Elçin əzim, mahnıları elə aranjmançılar var ki, elə bəstəçilər var ki, yubadırlar. Əksəriyyətində bu belədir. Yəni, bugün müğənnilər səndən razıdır mı? %80-90% razıdırlar. Amma bilirsiniz ki, bu iş təb məsələsidir. Təbii ki, o ruh gəlməlidir, o ideya gəlməlidir. Bəzən gecikir, amma nəticə əsas odur, yaxşı olur. Təşəkkürlər və belə deyək, davamlı şəkildə olacaq, amma bir-birimizə eşidək, çox xahiş edirəm. Sən orada danışdın, burada mənim fikrim yayınır. Amma bu yaxınlarda demirəm, təxmini bir dayanar bir neçə ilə bilmirəm, amma yaxşı bir məlumat almışam ki, sən pulun da vermisən Rıza, özdə artıqlaması ilə Afşin Azəridən mahnını ala bilmirsən və bugün də zəng edirsən Afşin Azəri sənin telefonunu qaldırmır dəstəyi. Təqribən 14 il öncə. 14 il? 14 il öncə, bəli. Bir albom işlədik, sonra bir dənə kolleksiyon qərarı idi verən. Yox, mahnıların birini verdi, birini qaldı. İnşallah ki, yadından çıxmış ola. 14 il. 14 il. Onda mən uşaq idim. Onda mən uşaq idim, yadıma gəlməz. Mən inşallah əminəm ki, Allahın köməkli ilə mənim 67 yubileyimdə mahnı gəlib çıxacaq. Vaxtımız nə qədərdir? Aha, vaxtımız varsa, sonra o SMS-ləri oxumursan, sonradan arzu bilirsən də, yanda sizin efirdədir, yoxsa sizinlə əvvəl idi. Biri yazmış ki, yazdığım SMS-lər burundan gəlsin. Ki, yadındadır da, ki, oxumamışdım. Oturub SMS-i gözləyib insan. O qədər. Yazdan, salam Mikail bəy, yeni iş həftən zuhur olsun. Bugünkü qonaqlarınız son möhtəşəmdir. Hər birinə sənətdə uğurlar arzulayıram. Eldar Ələkbərova xüsusi salamlarımı yetirin. Naxçıvandan polis veteranı Heydər Ələkbərov yazıb. Salam Mikail müəllim, xoş gəldiniz ekrana qonaqlara. Allahın salamı olsun. Arzu xanım dünya mahnısı var. Oxusun zəhmət olması. Allah sizləri qorusun. Cəlilabaddan Nurəyi yazıb. Salam ərvatınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Nə gözəl duetdir. Adamı kövrəldir lap. Mikail müəllim Cəlilabaddan yazıblar bu SMS-i də. Təşəkkürlər hər birinizə. Hər vaxtınız xeyir olsun. Mən sizi Zaqatalanadan izləyirəm. Qonaqlarınızı salamlayıram. Bugün gəlinimiz Fatimənin ad günüdür. Onu qızım Əsrada, yoldaşım təbrik edir. İstəyirəm siz də onu təbrik edəsiniz. Mən də öz adımdan təbrik edirəm. Və digər SMS-ləri oxuyacaq. Amma reklamlardan sonra istəyirəm ki, növbəti ifalarla qayıdış edək. Reklamlar. Gözlerinin gamzesi yandırdı beni, o gün yanaklarının bu
Gözəl papuriya hazırlamısan. Və burada Emin Sabitoğlu bəstəsi də var idi. Allah Xan Hüseyin əmniyə can sağlığı versin. Elə sonluğu Xan Hüseyin Hüseynov və ortada da Niyaməddin Musayev Respublikamızın xalq artistinin bir mahnısından da istifadə etmişsən. Təşəkkürlər, var ol və bu məqamda mən təşəkkürlərimi bildirmək istəyirəm. Dəyərli dostum Vüsala ki, sabah bizi çay süfrəsinə dəvət eləyib. Özdə deyir ki, iki çaynik çayım var. Gələrsiz, o çaydan bəhrələnərik. Təşəkkürlər, var ol. Eyni zamanda, necə? Ora baxım. Yaxşı, baxım da. Fərqi yoxdur. Mən hara baxıramsa baxım, siz məni oradan göstərin. Yetərlidir. SMS-ləri də oxuyacaq. Eşidirəm, bilirəm. SMS-lərimiz də var. Amma mən deyirəm, bayaqdan niyə mən kövrəlmişəm? Həqiqətən də, bax, sənə baxanda İmadəddin Nəsimi yadıma düşür. Bizim Rızadan söhbət gedir. Yəni, həqiqətən mən də çox istəyərdim ki, həmin illəri görüm, amma həmin dövrdə. Deməli, nədir sözümün canı? Deyirəm ki, aşağıda deyirəm, bəs yaşı da olaraq falan neçənci ilsən, dedim 1361-ci ildə. Nəsimidən 7 yaş böyüksən, İmadəddin Nəsimidən. Deyirəm, qardaş, hansı təqvimdir o? Ki, 1361 nədir? Bizim orada Şəmsi ayıdır. Günəş. Günəş ayı. Günəş ayına 1361-ci ildə. Valla yaxşı qalmışsan. Çərim qocalıb da. Necə? Çərim qocalıb. Daxili. Niyə? Kimdir səni qocaldı? Zamana qocaldırdı. Yox, zamanə deyil. Zamanə heç bir günah yoxdur. Zamanədə yaşayan insanlardadır günah. Hə, gec verib 14 il gözləyib mahnını. Eldar Ələkbərov yaxşı bir açıqlama verdi ki, Afşin Azərin mahnını gec verdiyinə görə bu belə qocalıb. İnşallah. Yəni, daxili qocalıb. İnşallah, yox. Dediyim kimi, zarafat biri. Bayaqları deyirəm ki, 60 illik falan bəsməkən, təbii ki, o zarafatda 58-ə qədər gəlib çıxacaq inşallah. Bəli, davam edirik. Mən istəyirəm ki, növbəti bir ifanı dinləyək. Daha sonra davam edəcəyik. Elçin, bütün mahnıların gözəldir. Çox təşəkkür. Və o yazdığın sözlər də gözəldir. Və bilənlər bilir ki, mən poeziyaya yaxınam. Simsanım özü də elə-belə poeziya deyil, mən Ramiz Rövşən poeziyasından bəhrələnirəm. Mən yəni, müasir çağdaş ədəbiyyatdan Salam Sarvandı, İlham Qəhrəmandı, mən onların şeirlərini, külliyyatı əzbər bildiyimə görə hər şeir də məni yerindən oynatmır. Var, hərdən söyləyirlər, mənə gətirirlər kitablar, deyirəm ki, qardaş, mən o cür ədəbiyyatı oxuyuram da, yəni bəsid Markesi, Bunini, Şolohovu, Tagoru mən oxuyuram, yəni Kafkanı mən oxuyuram, onları mənə niyə gətirirsiniz? Gətirəndə elə gətirin ki, heç olmasa onlara bərabər olmasa da, heç olmasa bir bağlaca istər poeziyada poetik bir ifadə olsun, mütləq şəkildə, eyni zamanda yenə görəndirsiniz. Bəli. Bu dəfə bilirsən, Mikəl, sənin danışığının özündə bir kövrəliyi var. Cavabımı verdiniz. Sən danışanda da kövrək. Cavabımı verdiniz. Cavabımı verdiniz. Və Allah həməşə kefini kök eləsin. Bugün Mikailin kefi, maşallah, xüsusilə belə kök deyil, maşallah. Yox, mən yol gəlmişdim. Allah həməşə kefini eləsin. Müxtəşəmsən bugün, yəni səndən enerji ala bilirik. Və Mikail cəzə ver, mən Elçin haqqında da bir kəlmə deyim ki, Elçin çox istedadlı olandı. Sevirəm Elçinin, yəni, bəstələrini sevirəm. Onun səsində də bir həzinlik var. Xüsusilə, onu da sevirəm. Bir neçə il bundan qabaq istədiyi Elçinə bir işbirliyimiz olsun, amma müəyyən səbəblərdən nəsə alınmadı da. İndi əslində günah məndədir, mən biraz təmbələm. Yəni, elə dedim, hə, olsun, elədi, sonra baş götürdüm, getdim. Amma indi bayaq reklam arası, yəni ki, danışdıq ki, inşallah. O illərdən bəri üzr istəyirəm, ilk dəfədir görüşürüz. İlk dəfə. Allah mənim köməyim olsun. Allah sənə köməyin olsun, həqiqətən də. İnşallah ki, Elçindən də düşünürəm ki, gözəl bir mahnı mən ifa edəcəm. Selay da mən açıqlama verəcəm. Aha, deməli, nədir məsələ? Selay bu yaxınlarda deyək də, yəni yaxın gələcəkdə yenə bir partlayış eləyəcək. Adını çəkmirəm, amma Türkiyədə kifayət qədər tanınan çox populyar, yəni mən elə belə deməm, çox populyar bir parlaq ulduzların birindən duet hazırlayır. Aha. Və mən tam əminəm ki, o duetin də, sözlərin də, musiqisin də hazırda gəlib bax, bu səhnədə oxuyacaq. Elçin bəstələyəcək, Elçin yazacaq. Elçin buyursun, mərkəzə gözəl bir ifanı dinləyək. Atıb getdin sən məni
Təşəkkürlər. Çox gözəl və bu məqamda dünən biz gözəl bərdəmizdə idik. Sən bir az da qabaq doğulsaydın, Nizami Gəncəvini də görərdin. Nizami Gəncəvi yaxşı deyib ki, Bərdə nə gözəldir, necə qəşəngdir, yazı da, qışı da, güldü, çiçəkdir. Buradan Bərdəmizə eşq olsun söyləyirəm. Tərtərlərin toyuydu, Bərdədə idi və bizi o qədər gözəl qarşıladılar ki, dünən toy başlayandan sonra qədər mənə tanıyanlar bilir ki, mən toylarda arzu bilir də, yəni çox rəqs etməyi sevmirəm. Başlayana bitənə qədər məndən oynadılar. Ev sahibi, toy sahibi məndən oynadı. Dünəndən bugünə qalıb da o enerji onda. Enerji. Elə başqa olmadı, enerji. Bərdə deyil olmadı. Yəni, bərdə deyil olmadı. Yaxşı idi. Yaxşı, çox yaxşı idi. Çox yaxşı idi. Çox yaxşı idi. Çox qocalmışam. Necə? Çox qocalmışam elə. Qardaş, zarafat eləyirəm. Valla zarafat eləyirəm. Mən heç vaxt... Mən heç deyərdim sən 1361-dən sən. Qəti. 1700, 1700 ona. Amma öpürəm sən bunu. Zarafat eləyirəm, 30 yaşım var. Necə? 30 yaşım var. Bilirəm 30 yaşım var, soruşdum da. Mən sənə 21 yaş verməmişdim. Dedim, yəqin bir 22-23 yaşı var. Yox, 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 yox. Yox, heç sənin dövründən gəl, sən daş dövründən sən. Və mən buradan salamlayıram Mirzə müəllimin. Dünən Mirzə müəllimin evladının Fəzlinin toyu idi. Fəzli və Ağca xanım. Allah sizləri xoşbəxt eləsin. Mən dünən söz verdim ki, sizləri təbrik eləyəcəm. Buradan o sevgiyə, o məhəbbətə görə şəxsən Mirzə qardaşıma təşəkkürlərimi bildirmək istəyirəm ki, və Aydın Əliyev də sintisator ifaçısı oradaydı. Eyni zamanda Nişanə Baxışovada. Yəni, möhtəşəm bir toy oldu. Hikmət dostumuzu da buradan salamlayıram. Şov göstərirlər də. Görürsən də, Aydın da şov göstərir. Amma əkdiyimə görə sən də şov göstərmək istəyirsən, amma bilmirsən necə göstərəsən. Yoxsa danış, eşidilir. Səsim gedir, Mişal qardaşım. Yenə həmşək. Bək danış. Həmşək kimi salamlayırıq ekran qarşısında əyləşənləri. Və hər dəfə səndən danışanda bu veriliş haqqında mən biraz həyəcan, stres keçirirəm. Həyəcanım. Özümü toparlayıram ki, veriliş. Yaxşı, şov nə düşünürsən? Neynəmə istəyirsən ki, sən ondan? Yəni, məndə ən böyük şov var. Yəni, onu heç kim eləyə bilməz, amma istəmirəm də, ifa eləmək lazımdır. Nəyə deyirəm? Qələr məlum. Turnik qoysunlar burada. Yəni, kəlləsi üstə bunu ifa eləyək və yaxud da fayəmini ifa eləyək. Bunu nəyə lazımdır qaldırmaq? Ayaq üstə ifa eləmək, yəni, biraz yaxşı çıxmır da, musiqi sənət məlləkədir. Niyə, sən kimə söz atırsan ki, burada? Burada elə üzdə olan musiqiçilərə demək istəyirəm, səslənərəm ki, yəni, turnik qoyaq burada, ifa eləyək, şoya qalsaq, iki turnikdə turba arası, kəlləs üstə asılaq və ifa eləyək. Hə, yəni turba ilə. Yəni şoya qalsaq, bunu da qalsa, belə bu cür ifa eləyirlər, o lazım deyil. Hə, yox, yox. Coşkun, öpürəm səni, Allah səni var eləsin və turnik bura gətirəndə mən də yavaş-yavaş adjmani ilə başlayayım da, yəni verişi o cür başlayayım. Allah hər kəsin canını sağ eləsin, bütün musiqiçilərimizin canını sağ eləsin. Sən də dəyərli bizim sənətçimizsən və ifaların da hər kəsə bəllidir. SMS-lərimiz var, amma SMS-ləri səsləndirmədən öncə mən istəyirəm ki, Arzu Qarabağlını dinləyək, Arzudan gözəl bir ifa səslənsin, daha sonra davam edəcəyik. Buyur. Bir dəfə soruşmadın, necə sən ay ürəyim, bəlkə də çətindəsən, dar da sən ay ürəyim. Bir dəfə soruşmadın, necə sən ay ürəyim, bəlkə də çətindəsən, dar da sən ay ürəyim. Mənə hər şeydən əziz, qoymusan qəlbim
soruşmadın, necə sən ay ürəyim. Bəlkə də çətin desən, dar da sən ay ürəyim. Bir dəfə soruşmadın, necə sən ay ürəyim. Bəlkə də çətin desən, dar da sən ay ürəyim. Çətindəsən, dardasan ay ürəyim. Bir dəfə soruşmadım, necəsən ay ürəyim. Bəlkə də çətindəsən, dardasan ay ürəyim. Sən ay ürəyim, gərək ara sıra sevənlər bir-birinə hal xoş etsinlər və bu məqamda da
Bu gözəl mahnıdan sonra mən istəyirəm bir daha sponsorlarımız haqqında məlumat verim. Daha sonra davam edəcək. Verilişimizin xüsusi sponsoru Sasna şirkətidir ki, Azərbaycanın yerli brendidir və Sasna laminat, parket, MDF, fanera, pol tahtası istehsalı ilə məşğuldur. Azərbaycanın bütün bölgələrinə çatdırılma var, həm pərakəndə, həm də topdan, eyni zamanda xarici ölkələrə də, bəli, keyfiyyətə də söz ola bilməz. Çünki Sasna bir Azərbaycan brendidir. 055-244-31-64, 070-353-53-27 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz. Digər bir sponsorumuz Digital Home-dur ki, Digital Home artıq günlər ki, mən bunu vurgulayıram. İlk olaraq Ağdaş rayonunda, daha sonra Şəkimizdə və sonuncu dəfə Uzar rayonunda mağazasının geniş açılış mərasimi oldu və irəliyən günlərdə Şirvanda görüşəcəyik sizlərlə. Əziz Şirvan sakinləri, Sabirabadlılar, eləcə də digər bölgələrimizdən Zaqatala da var. Bu sırada salamlayıram hər birinizi və bizləri gözləyin Digital Home olaraq ulduz 3311-055-252-3311 nömrəsi aktivdir. Təşəkkürlər Digital Home-a. Digər bir sponsorumuz Yovşan Klinikasıdır ki, canımızın tam mərkəzində yerləşir Yovşan Klinikası. Heydər Əliyev Prospekti, Heydər Əliyev Prospektində, Biraçıvar şəhəri Heydər Əliyev Prospekti 333 ünvanında və müasir tibb avadanlıqlar var Yovşan Klinikasında. Eyni zamanda ən əsası da odur ki, həmin müasir tibb avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlər var ki, başda tanınmış terapevt Xoşbəxt xanım Ağayev olmaqla bütün tibbi personalı salamlayıram və əziz cənublar, əziz Biləsuvar sakinləri, mən Mikailin adından Yovşan Klinikasına yaxınlaşanlara xüsusi endirim olacaq. Yetər ki, söyləyin ki, Mikaildən eşitdim, gəldim 055-558-08-09 nömrəsi aktivdir. Nə qədər zamanımız var? Var, zaman varsa SMS-ləri də oxuyacaq, daha sonra necə? Yox, zamanımız var, zamanımız var. Odur ki, səsləndirəcəyik. Salam Mikail əmi, necəsiz? Dünən sizi görmək xoş oldu. Sizi çox sevirik, izləyirik sizi. Şəmkirdən salamlar. Məcid Zeynalabdin oğlu. Hə, mənim dostum Zeynalabdinin oğlu Məcid bizim dünənki şəkilimizi də göndərib ki, Mikail əmi, bax, hazırda tamaşa edirəm. Zeynalabdin, səni salamlayıram. Bax, şəkilimizi də gördüm. Nə yaxşı. Elə mən də bunu... Məcid, Məcid də Məcid, bəli. Düz demədim ki, Məcid Zeynalabdin oğlu. Elvin də o saat tapşırıb ki, mənim də şəklimi. Yaxşı, hala. Elvin də şəkli var burada. Yaxşı, göstərək bizim Elvin prodüserin. Eləcə də Zeynalabdin dostum da buradadır. Sonra kim burada? Hə, toy sahibi buradadır. Bəli, əsas odur da. Əsas odur. Bəli, yazırlar salam. 6 may Rövşənin ad günüdür. Atası Pənah, anası Məlahət, qardaşı Eyşən və qardaşı oğlu Eynəs təbrik edir. Xahiş edirəm, səsləndirin. Səsləndirdik. Salam Mikail bəy, necəsiniz? Günü gündən maraqlı keçən bu veriliş daimi və uzun ömürlü olsun. Eldar müəllimdən bir mahnı səsləndirəcəyik. Yevlax rayonu Ərəbəsir kəndindən Mənzurə Bəxtiyar qızı yazıb. Salam Mikail bəy, hər vaxtınız xeyir olsun. Super verilişdir, super qonaqlar var. Elçindən bir mahnı oldu mahnı. Bizim verilişimiz belə deyək, 10 dəqiqə sonra yayımlanır deyə öncə Elçinin zaten ifası olub. Yəqin ki, elə bu SMS-i oxuyanda artıq Elçinin ifasını baxırlar, izləyirlər. Hər vaxtınız xeyir olsun. Salyandan sizi izləyirik. Şorsuludan salamlar olsun. Arzu xanımdan olub, bu dəqiqə oldu ay ürəyim. Əgər belə deyək də, irəliyən dəqiqələr, bir neçə dəqiqədən sonra ay ürəyimi eşidəcəksiniz. Bəli. Aşıq Telli bizə tamaşa edir. Həmişə olduğu kimi Tellini öpürəm, bağrıma basıram. Sabah Aşıq Telli bizim verilişimizin qonağıdır. Əlikiran Bayramov, Cəmil Əfəndi burada olacaq hər birimiz. Və kimin ad günü olub dünən bizim? Orxanın ad günü olub. Hani Orxan? Operator Orxan. Mən adla... Orxan sənsən. Sənsən Orxan. Nə gözəl. Orxanı göstərək də. Orxan, sən mənə həmişə göstərsən, indi səni göstərəcəklər. Təbrik edirəm, Orxan. Dünən sənin doğum günün olub və o gün münasibəti ilə mən sənə uğurlar arzu edirəm, əziz qardaşım. Ər gözəl günlər nəsibin olsun. Var ol, mən səni çox istəyirəm. Ümumiyyətlə, bütün kollektivimizi. Vaxtımız var, elədir mi? Odur ki, indi hazırda qısa bir ara olacaq. O aradan dərhal sonra mən istəyirəm ki, bir mahnı da alaq bizim kövrəlirəm də
İmadəddin, neysə. Rıza öz gözəl mahnısını təqdim edəcək qısa aradan sonra. Reklamlar. Gəl yanıma Sevənlər belə olmaz Gəl, gəl vatan qız Nazı baxa zeynəsən Qaşlar kəmal aydız Mən vurulmuşam sənə Gözəl yüzlü bir dənə Mən vurulmuşam sənə Gözəl yüzlü bir dənə Allahımdan istirəm Səni versinlər mənə Allahımdan istirəm Səni versinlər mənə Bu gəl yanıma Alım səni bağrıma Sevənlər belə olmaz Sal qolunu boynuma Bu gəl vatan qız Dünyanı tez qatan qız Nazı baxa zeynəsən Qaşlar kəmal aydız Şirin şirin sözünə Ey mən aşıqam gözünə Şirin şirin sözünə Gözlərim ışıqlanır Baxan da yar üzünə Gözlərim ışıqlanır Baxan da yar üzünə Bu gəl yanıma Alım səni bağrıma Sevənlər belə olmaz Sal qolunu boynuma Bu gəl vatan qız Dünyanı tez qatan qız Nazı baxa zeynəsən Qaşlar kəmal aydız Təşəkkürlər Rıza, çox gözəl bir mahnı, gözəl də ifa etmişsən. Yazılar salam, əziz qardaşım Cəlilabadan Kərbalayı Mehmandısın, narahat edən verilişinizə olanları salamlayıram. Eldar müəllimə bir qəmli mahnı xahiş edirəm, biraz da keçmişə qayıtmaq istəyirəm. Salam Mikail bəy, qonaqlarınızı salamlayıram. Selə xanım ifasında öz də maşallah çox gözəldir, sevilir, duetlərin davamı gəlsin yazırlar. Eldar müəllim salamlayıram, Axtafadan Elnura xanım, onun ürəyində axtar məni mahnısını etsə çox xoş olardı. Salam Mikail müəllimə, hər vaxtınız xeyir olsun. Moskvadan sizi izləyirik. Xahiş edirəm, SMS-imi səsləndirin. Arzu Qarabağlı yerlimizə salamlar xahiş edirik. Söyləyin, söylədik. Bəli, Arzu Qarabağlıya da salamları yetirdik. Eyni zamanda oxuyacaq SMS-ləri, amma mən istəyirəm ki, bir halayım var sənin, halayım. O halay səslənsin. Eşidək, daha sonra davam edəcəyik. Buyur, coşqun. Thank you.
Təşəkkürlər. Halay səsləndi və xeyləm rəqs eləmək olar ha buna. Valla. Təşəkkürlər. Çox gözəl ifa eləmişsən. Və davam edəcəyik. Qəbələdən də yazırlar. Adil. Aha. Amma hazırda bir gözəl mahnı ürəyində axtar məni. Səslənsin, daha sonra SMS-lərə keçid alacaq. Eldar Ələkbərov, buyurun. Sən bu gedişdən xəbərsizdir ürəyim, elə bil ki nənəm mənəm nəsən sən. Bu gedişdən xəbərsizdir ürəyim, elə bil ki nənəm mənəm nəsən sən. Sən dediyin mən deyiləm nədəndir, ötərdir duyğusu da hissi. Bəli,
Qayıtdıq qısa aradan sonra və təbii ki, Eldar Əkbərovun gözəl bir ifası. Qəbələdən bizim dostumuz yazır, Adil qardaşım yazır ki, salam, necəsən, bugün mənim əkiz uşaqlarımın yaşıdır. Abidin Zəhra 11 yaşları tamam olur. İmkan olsa efir vasitəsilə təbrik elə, təbrik edirik və bir xatirə şəklində çəkdirmişdi biz Qəbələdə olanda. O şəkili də Adil qardaşım göndərib hazırda mənə. Eşq olsun, balalarının gözəl günlərinə, toylarına gələk inşallah. Salam Mikail bəy, mənim 59 yaşımdır. Bugün Eldar bəydən qəmərin mahnısı istəyərdim. Mən də Axstafanın Dağ Kəsəmən kəndindən yazıblar. Uzqar kənddir. Fikir haralarda gəzdirir məni, hər kəsin ilk yurd əzəl məskəni. Qazaqdan keçəndə dağ kəsəməni, yer kimi ötdüyüm günlər olaydı. Bəh, bəh. Hüseyin Arif nələri gətirir ya da gözümün ışığı Ağstafada. Yenicə 14-ü qoyub arxada, 15-ə keçdiyim günlər olaydı. Salamlayıram o qardaşımızı. Dağ kəsəmən fərqi yoxdur, Ağstafanın kəndidir. Elə Qazaq da Ağstafa deməkdir, Ağstafa da Qazaq. Bəli, eyni bölgədir də. Qəmərimə əgər vaxt olsa təbii ki, vaxt olsa. Aha, yox, zamanımız yəni bugünə görə olmayacaq, çox təəssüf. Mən ayrı-ayrılıqda bugün dəvət etdiyim qonaqlarıma təşəkkürümü bildirəm. Başda təbii ki, Eldar Ələkbərov olmaq şərti ilə mən nə vaxt, nə zaman Eldar Ələkbərovu dəvət eləmişəmsə, hətta belə deyək də, Ağstafada olsa da belə özü gəlib, özünü yetirib. Bu da, belə deyək də, böyük hörmətə bağlıdır, illərə söykənən dostluğa bağlıdır. Eyni zamanda, Elçin əzim, şad oldum səni, belə deyək, canlı-canlı görməyimə. İnşallah tez-tez görüşəcəyik. İnşallah. Var ol. Selay. Çox sağ olun. Mən təşəkkürlər. Çox təşəkkür edirəm ki, mən dəvət edirsiniz hər dəfə öz evimiz kimi. Təşəkkür edirəm. İnşallah yeniliklər də var. O yeniliklərlə də görüşəcəyik mütləq şəkildə. Arzu Qarabağlı. Arzuları çin edirsən hər gəlişindən. Var ol, əzim. Allah səni var eləsin, Allah. Səndən razı olsun. Sən hər zaman öz ampulandasan. Maşallah, bugün də səndən xüsusi, valla həqiqətən deyirəm, xüsusi bir enerji aldıq. Yəni, buradan çıxıram, axşamda başqa verilişdəyəm. Düşünürəm ki, o enerji ilə məndən düz axşama qədər gedəcək. Çox sağ ol, var ol. Var ol, əzim. Və Rıza, Allah səni var eləsin. Allah sənin ürəyinə görə versin, o xoş münasibətinə görə. Təşəkkürlər, gəldin. İnşallah tez-tez də görüşəcəyik. İnşallah. İnşallah. Var ol, əzim. Və təbii ki, bizim musiqiçi dostlarımız Coşqun və digər dostlarımızın adı necə idi? Natiq İman. Natiq İman. Aha. Yəni, Rəhim də bizə vermə zaman. Odur ki, Rəhim bizlərlə bərabərdir. Necə? Kövrəl notlarda alınır. Yox, yox, kövrəlməz. Buyurun. Gidəndə bizim qardaş bacılarımıza, ata-anamıza, balalarımıza, hər birinə bizim salamımızı çatdırsın. Əlbəttə ki. Biz sevirik. Qulağında sizə salam vardır. Bağdan ürəkdən sizləri sevirlər və sizləri yaxşı qonşu biz özümüzə bilirik. Mənim bir mahnım var, Dayan Araz. Allah qoysunu gələn dəfə ifa edərəm. İnşallah. Gələn verilişlərimizdə. Nə qədər vaxtımız qaldı vaxt, yoxsa? Bəli. Bugünlük sağ olun, salamat qalın söyləyirik, sabah eyni zamanda görüşəcəyik. Hələlik. 5 gün Mikayılla verilişini Sosna İstehsal Toptan Satış Qapalı Səhimdar Cəmiyyəti, Digital Home və Yovşan Klinikasının sponsorluğu ilə izlədiniz.